Yosef Kebril 2 saat yarım ərzində içərisində buz olan kabinada olaraq dünya rekorduna imza atıb. Bununla da Kebril insan bədəninin buzla ən çox vaxt ərzində təmasına görə rekord əldə edib. Rekord Avstriyanın Milk şəhərində qeyd alınıb. Onun sözlərinə görə məqsədlərindən biri buzlaqların ərinməsi məsələsinə diqqət çəkməkdir. Xatırladaq ki, Avstriyalı 2019-cu ildə imza atıldığı öz rekordunu yeniləyib. 2 saat 8 dəqiqə 47 saniyə. Zwischen euch vergangen, unglaublich.